Bugünkü oyunumuz mürəkkəb sözlərin yazılışı və yaranma yollarına aiddir. Deməli, uşaqların qarşısına belə kartlar qoymuşam. İki-iki uşaqlar yaxınlaşacaq, hərə bir kart götürəcək. Burada şəkildə verilən sözü tapmağa çalışmalılar, mürəkkəb sözü. Həmin sözü mənə deyəcəklər. Daha sonra hansı yolla yaranır və necə yazılır, o sözün yazılış qaydası, mürəkkəb sözün yazılış qaydası mənə deyəcəklər. Doğru cavabı tapan şagird arxaya keçəcək, səhv cavab verən şagird isə yerində əyləşəcək. Oyunun şərtamı aydındır? Bəli. Camal, hadi buyurun. Hələ bir. Götürün bir kart. Mənə də göstərmirəm. Aha, səndə nədir Elton? Dağ kitisi. Aha. Müxtəlif mənalı sözlərdən yaranır. Çünki söz birləşir. Onda necə yazacaq o söz? Onda birləşir yazılır. Bitişik yazacaq bəli. Elton, səndə nə sözdür? Kifə gündüz. Bəli. Hansı yolla yaranır? Əks mənalı. Necə yazılacaq? Defsi. Aferin, əla. Bir baxım şəklə. Bəli. Gözəl. Ayşə Nuşevi qızım baxım şəklə. Adı Şirin. Əks mənalıdır. Defsi yazır. Ən yazır. Bəli, doğrudur. Bu şəkil başa düşmədim. Aha, keçmiş riyaziyyatdan əlaqə bilmir. Bəli. Asan sözdür. Sakit, sakit, sakit. Bəli, bir de üç bucaq. Ha, üç bucaq. Hansı yolla yaranır? Sadəcə belə yazılmalı. Əks mənalı sözlərdir. Aha, onda necə yazılacaq? Aferin, bitişik keçin arxaya. Əla. Ha, yazına baxaq. Mənə göstərəcək. Aha, Gülarə. Mənə bu günə baxan. Hə, səndir. Günə baxan. Aferin, hansı yolla yaranır? Müxtəlif mənalı. Necə yazacaq? Bitki. Ayala, Aynur. Aferin, bəli. Önül. Baxım. Leyla. Aha, Meşədəyi. Bəli, Meşədəyi. Bu sözlərdə yarın günəcək bitki. Bəli, aferin. Gün. Gün deyil, biraz da fikirlər. O nə şəkildir orada, gün deyil. Harada verir, bax o şəkil nə deyir ona, nə deyir biz. Biraz nəyətik kimi düşünəcək bu sualı. Şəkil göstərim. Görək izləyəcək, tapın olacaq. Gül oğlan da yaxşı fikirdə mə. Ayşanur, Gül oğlan da yaxşıdır. Gələ bax onu da düzəldi. Bacı qardaş. Bəli, bacı qardaş. Bəli, vur ha vur. Nədir Gülarə burada? Vurur da, düzmü? Vur ha vur, əyləşdik. Aynur, artıq həyəcanlanır biraz. Mənə göstərin qızlar, bir dəqiqə. Bu nədir? Bu nədir? Aha. Bəli, Aygül. Zakir. Bələ təpə deyil. Qoy belə göstərək yenə. Gülçiçək. Bəli, gülçiçək. Yaxın mənalı dəfsi yazır. Hani şəkli baxaq. İstiyot. Bəli. İstiyot, müxtəlif mənalıdır. Bir dəfsi yazılır. Bəli. Söyle. Hadi baxım, sən nədir balam? Aa, asaqdır, asaqdır. Mehdi səndə də asaqdır. 5, Mehdi üçün sayıram. 5, 4, 3. Çörək otur. Bəli, çörək otur. Bir dəqiqə, hansı yolla yaranır? Müxtəlif mənalı. Bəli, bir şey yazır. Çörək otur. Qadi sənə. Pulluquş. Pulluquş yoxdur təəssüf ki elə. Qızılquş, hadi qızılquş, əyləşdir. Qızıl mənasına baxın. Hər şəklin belə qeydə tam da ifadə etdiyi mənanı axtarmağa çalışmayın. O şəklin altında gizlənən ifadəni tapmağa çalışın. Aferin. Ələ ya, mənə əks mənalı sözə deyəsən. Bəli, aferin. Əla. Dinən Mehdi baxın. Aha, mən ayaqqabı müxtəlif çoban yaşdığı. Ayşə, bəli. Çoban yaşdığı müxtəlif sözlərin birləşməsindən yaranır, bitki yaranır. Aferin. Qapıları dördü örtülür. Yavaş yavaş. Ayşə, bəli. Bəli. Mənə qaş düşmə. Aferin Həbib, bəli. Mən Həbib qalıb sana. Atox, qızıl gül. Aha. Qızıl gül, şükür. Ömrə açır. Aha. Yox, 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 yox. Niye böyle? Burada birinci açık söz vermiş ha. Açık öreğli be. Düz bir öreğli açık söz de var. Ama ben burada birinci açık söz vereceğim. Açık öreğli her bir tarafı. Galip oldu. Aynen.